Cheers, kızım. Çeşsinden rahat olma. Uşağı yakışma hazırlar. Nermin. İç kızım. İç. Eyler. Ata. Nazan. Kızım. Kızım kurban sana. Bilmirəm sənə nə olub, özü əl al. Biraz sakitləş. Mən... Mən yaxşı övlad ola bilmədim, ata. Məni bağışla. Allah bağışlasın, kızım. Elə nə deyirsən? Neçə vaxtı qərara gəlmişəm ki, bunu sənə açım deyim. Amma xahiş edirəm, məni axıra kimi dinlə. Buyur qızım, eşidirəm. Mən evdə dedim ki, işləmək istəyirəm. Heç kimdən icazə almadan getdim radioda işə düzəl. Aparıcı kimi. Orada da özümü xahiş elədim ki, məni gecə efirinə salsınlar. Qəsd. Söz yox ki, bunu biləndə hamı etiraz elədi. Mən qəsdən narazılığı yaratdım. Bada elədim ki, bu sal mənim qarşıma şərt qoysun. Elə də oldu. Və mən evdən çıxdım. Ayrıldım. İşi bəhanə edib ayrıldım, ata. Mən bura sənin yanına.
ayrılmağımın əsl səbəbini deməyə gəlmişəm. Sən bunu nə vaxtsa bilməliydin. Mən hər şeyə hazıram. Hətta gələndə kəlmə-i şəhadətimi deyib gəlmişəm.